bel ağrıları bu gün nəinki bu gün, hər zaman yəqin ki, ciddi problemlərdən biri olubdur və bu bel ağrılarının əsas səbəblərindən biri də qeyd etdiyiniz kimi bel yırtıqlarıdır. Yırtıq demək, fəqərə arası diskin nüvəsinin onurğa kanalına doğru çıxması ilə xarakterizə olunan bir xəstəlikdir və onurğa kanalının içində olan onurğa beyni, onurğa qışaları və sinir kökçüklərinə təsir eləyir, qıcıqlandırır, sıxır və müvafiq şikayətlər xəstələrdə əmələ gətirir. Bu şikayətlər ilk növbədə beldən ayağa vuran ağrılar, ağrılarla yanaşı keylik, pəncədə zəiflik, bu şikayətlər müəyyən uzun müddət davam edərsə, ayaqda arıqlama kimi şikayətlərlə özünü biruzə verir. Yaranma səbəbi məntiqlə heç şübhəsiz, yəni onurğa sütununun müəyyən yüklənmələrə məruz qalmasıdır. Bu, ağır yük qaldırma, kəskin hərəkətlərin icrası, sərt yöndəmsiz hərəkətlər, ağır fiziki iş, soğuq dəymə faktoru, bu faktorların rolu vardır. Amma yəni heç də bütün hallarda yəni bu fiziki iş görən adamların xəstəliyi deyildir. Çox tez-tez heç bir fiziki ciddi işlə məşğul olmayan adamlarda da təsadüf edilir və burada da heç şübhəsiz irsiyyətdən tutmuş, qida faktoruna qədər, mühit faktorlarına qədər, həyat tərzinə qədər yəni faktorların rolu vardır. Xəstələrin müalicəsinə gələndə heç şübhəsiz müalicə, dərman müalicəsi, fiziki müalicə üsulları və sonda cərrahiyyədir. Qeyd etdiyim kimi, sonda cərrahiyyədir. Qeyd edeyim ki, bugün dünyada ən populyar müalicə üsulu standart diskektomiya əməliyyatıdır. Həm həkimlərin, cərrahların təcrübəsi artdığından, həm optik vasitələrdən istifadə olunduğundan bugün, məsələn, tutaq ki, 10 il qabaq istifadə edilən, 10 il qabaq icra olunan əməliyyatla bu istifadə icra olunan əməliyyat arasında çox ciddi fərq var. Qısa bir kəsikdən, demək, çox yəni toxumalara belə deyək ki, ehtiyatla yanaşmaqla yırtığın çıxarılması əməliyyatları icra edilir və bu xəstələr adətən bizim xəstəxanada əməliyyatdan sonra 1-2 maksimum 3 gün qalıb sonra evə gedirlər. Əgər xəstə uzun müddətdir, 1 aydır, 2 aydır, bir neçə aydır ağrılardan əziyyət çəkir və bu ağrılar azalma tendensiyası yoxdur. Aparılmış istər dərman müalicəsinin, istər fiziki, yəni fizioterapiya üsullarının ciddi bir əhəmiyyəti yoxdur. Və yaxud xəstədə aşağı ətraflarında, aşağı ətrafında artan nevroloji pozuntular əmələ gəlir. Məsələn, keyli artır, əzələ zəifliyi əmələ gəlir, ayaqda trofik, yəni arıqlama baş verir. Və yaxud müalicə aparır bir kurs, ciddi bir kurs, yüngül yaxşılaşma olur, qısa müddətdən sonra təkrar baş verən recidivlər. Belə hallarda təbii ki, biz xəstələrə cərrahi əməliyyat təklif edirik.